есть? Кацапы, он лежать. Снимай, Венера, руки подними. Ukrayna silahlı qüvvələri daha bir dəstə işğalçı Rus ordusu mənsubunu əsir alıb. Yayımlanan görüntülərdə Ukraynalı hərbiçi işğalçılardan rütbələrini və kimin separatçı bölgə olan Donetskdən olduğunu soruşur. Həmin görüntüləri sizə təqdim edirik. Кто с ДНР? Поднимите руки вверх. Вверх, блядь. ДНР и ЛНР. Кто? Один, два, три, четыре, пять. В углу там кто? ДНР. Русский это было в кучке русских, правильно? Во сколько? Раз, два, три, четыре, пять, шесть человек, правильно? Сука, блядь. Не, русские не все, опускай, нормально. Пускай, пускай.